Bugün Zaporojye vilayətində Ukraynanın 86 əsiri geri alınıb və təbii ki, başa-baş dəyişmə olduğu üçün Ukrayna tərəfi də Ruslara, Rusiya tərəfinə əsirlərdən qaytarıb. Bugün Zaporojye vilayətində Ukraynanın 86 əsiri alınıb və təbii ki, başa-baş dəyişmə olduğu üçün Ukrayna tərəfi də Rusiya tərəfinə əsirlərdən qaytarıb. Bu sözleri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində Kiyevdən canlı bağlantı vasitəsilə qonaq olan Qubadlı rayonunun sabiq icra başçısı Ukrayna Zabitlər Birliyinin rəhbərliyində təmsil olunan soydaşımız Polkovnik İlxan Nuriyev deyib. O, Ukrayna tərəfində qəbul olunan yeni qanuna əsasən düşmən texnikasını könüllü təhvil verənlərin texnikanın vəziyyətindən asılı olaraq 10.000 dollardan 1 milyon dollara qədər mükafatlandırılacağını deyib və Rusiya ordusundakı perspektivsizliyi görən orta hədli döyüş komandirlərinin bu mənada pul qazanaraq Rusiyaya qayıtmamaq istədiklərini də əlavə edib. Bugün Zaporojye vilayətində Ukraynanın 86 əsiri geri alınıb və təbii ki, başa-baş dəyişmə olduğu üçün Ukrayna tərəfi də Ruslara, Rusiya tərəfinə əsirlərdən qaytarıb. Amma Ukraynada əsirlərin bir qismi artıq fərqli mətbuat konferanslarında Rusiya siyasi hakimiyyətinə qarşı çıxdıqlarına görə hələ ki getmək istəmirlər və üçüncü dövlətlərdən sığınacaq istəyirlər. Baş verən mühüm bir hadisə bugün də ondan ibarətdir ki, bizim, siz bilirsiniz, mən həm də Parlamentin Hüquq Siyasət Komitəsinin əməkdaşıyam. Deməli, 72-99 nömrəli qanun qəbul edildi bu günləri Parlamentin qapalı toplantısında. Bu, deməli, düşmən texnikasının könüllü təhvil verənlərin mükafatlandırılması haqqında belə bir qanun qəbul olundu. Yəni, düşmən texnikasının vəziyyətindən, yəni dəyərindən və durumundan asılı olaraq 10.000 dollardan 1 milyon dollara qədər, deməli, həmin texnikanı təhvil verənlərə mükafat söz verildi. Yəni belələri də var, biləsiniz ki, Rusiya tərəfdən belə istəkdə olanlar da var, veriblər də. Həm verilib, həm də vermək ki, yəni düşmə texnikasını təhvil vermək istəyənlər də var. Bu ona birbaşa sübutdur ki, yəni düşmən ordusu demoralize olunub. Yəni perspektivsizliyi görən döyüş komandirləri, orta həddi komandirlər, yəni bu mənada pul qazanıb, yəqin ki, Rusiya qayıtmamaq istəyir.